Sakit okeanın yaxınlığında kiçik kimsəsiz adada bir həftədir köməksiz qalan 3 dənizçi xilas edilib. Onlar palma yarpaqları vasitəsilə yerə help, yəni kömək edin sözünü yazaraq qurtulublar. Amerika Birləşmiş Ştatları sahil mühafizəsinin yaydığı məlumata görə, Pilot adası yaxınlığındakı sularda 3 dənizçi balıq tutmağı planlaşdırıb. Dalga onların gəmisini zədələdiyindən kimsəsiz adaya düşüblər. Dənizçilər kömək çağıra bilməyəcəklərini anlayıb, başqa variant barədə düşünüblər. Palma ağacının yarpaqlarını yığaraq kömək çağırmaq. Xilas edilmək üçün maraqlı üsula əl atan 3 nəfərin qohumları aidiyyatı qurumlarla əlaqə saxlayaraq yardım istəyiblər. Beləliklə, ABŞ Hərbi Dəniz Qüvvələrinin təyyarələrindən biri palma yarpaqları ilə yazılan kömək çağırışını görüb və dənizçilər xilas olunublar. Hazırda onların səhhətinin yaxşı olduğu bildirilir. Qeyd edək ki, dənizçilər adada qaldıqları bir həftə ərzində kokos yeyərək və ərazidəki quyudan su içərək həyatda qalmağa nail olublar.